Tbilisidə keçirilən etiraz aksiyası zamanı baş verən gərginlik nəticəsində 44 nəfər müxtəlif xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Gürcüstanın Səhiyyə Nazirliyinin verdiyi məlumata görə yaralananların 27-si etirazçı, 16-sı hüquq mühafizə orqanlarının əməkdaşı, biri isə jurnalistdir. Etirazlar zamanı baş verən qarşıdurmalar nəticəsində xəsarət alanlardan bəziləri tibbi müdaxilədən sonra evə buraxılıb, digərləri isə həkimlərin nəzarəti altında müalicələrini davam etdirir. Yaralanmaların səbəbi əsasən fiziki qarşıdurma və yaranan gərginlik olub. Bu hadisə Gürcüstanda artan siyasi gərginlik və etirazların nə qədər ciddi təsirə malik olduğunu göstərir. Aksiyanın keçirilmə səbəbləri və nəticələri ilə bağlı ictimai müzakirələr davam edir. Gürcüstan hökuməti və hüquq mühafizə orqanları hadisələrə nəzarət etmək üçün əlavə tədbirlər görməyi planlaşdırır. Səhiyyə Nazirliyi və digər aidiyyəti qurumlar vəziyyəti diqqətlə izləyir və hər kəsi sakitliyə çağırır. Münaqişələrin qarşısını almaq üçün dialoqun vacibliyi vurğulanır. Xəbərlərdən dərhal xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.